Salam dəyərli izləyicilər, Binə qəsəbəsinə sağ gedən yolda deyilən ərazidə sizlər üçün belə bir gözəl evimizin təqdimatına gəlmişəm dəyərli izləyicilərimiz. Evimizin qiyməti çox münasibdir. Evimizdə dövlət suyu, qaz, işıq, internetinə qədər mövcuddur. Gördüyünüz kimi evimizin çöl görünüşüdür. Solunda da belə bir 2 metrə məsafəsi var. Evimizin həyətyan sahəsi 3 dənə maşın rahatlıqla yerləşir. Görə bilirsiniz, padvandan bütün otaqların altına keçid var dəyərli izləyicilərimiz. Daxil olaq evimizin içi ilə sizə tanış eləyim. Daxil olduqda belə bir koridor qarşılayır bizi. Evimiz tam təmirli evdə, aboylarına qədər, divar kağızlarına qədər vurulub. Solda bizi mətbəx qarşılayır bu formada. Sağda isə qonaq otağı qarşılayır bizi. Gördüyünüz kimi tam olaraq görə bilirsiniz yəqin ki, bu bizim bir yataq otağımız. Bu bizim ikinci geniş yataq otağımız dəyərli izləyicilərimiz. Bu da bizim son sanitar qovşağımız. Evimizin qiyməti 48 min manatdır. Satışa çıxıb real alıcıya gözəl bir endirim olacaq. Ətraflı məlumat üçün əlaqə saxlayarsınız inşallah.